Qaydacıq bir məsələ, mikrofonu verin. Mikrofon. Yaxşı, ver. Deyəsən Röyə xanıma olacaq onun xanımın Röyə fikri. Yox, elə. Bütün Azərbaycan xalqına mənim bir... Ayağa dura bilərsinizmi? Hə, dururam. Yaxın dururam. Siz başlamamışdan öncə. Aha. Bu hadisədə biz heç kəs onun yanında olmamışıq. Siz də olmamışsınız, düzdürmü? Siz də nə var, nə yox, məndən yaxşı bilirsiniz. Burada oturanlardan yaxşı bilirsiniz. Ay, sağ ol. Bu dünya haqq dünyasıdır. Yəni bizim əsas dünyamız Aha. o tərəfdə. Daha nə bilim, çarmıxı orada çəkiləcək, sözümüz də orada Aha. olacaq. Bir dənə əlbizi vicdanımıza qoyun ki, vicdanla, vicdanla danışın. Nəyə görə deyirəm? Vicdanla danışın ki, ən azından insan bəzən yalan danışdığı adam. Məsələn, durduğu yerə mən amilə şəratım, həmin vaxtda hamını inandırım. Ancaq gəlib evdə yatanda o vicdan ki, var, insanın elə məhv eləyir onu ki, sən niyə bu hərəkət elədin? Sən niyə bu sözü dedin? İnsan öz-özünə bax, fırlanır. Bax, o vicdanımız, sizin çünki yaşlı adamsınız, ax saçınıza hörmət qoyun. Xahiş eləyirəm, yəni olanı danışın, xahiş eləyirəm. Buyurun. Mən sizdən bax bir ana kimi bütün biz dünyada. Amma sizin mənim sizdən işim yoxdur. Amma sizin bu qardaşınızla varam. Ya o məndən bu ictimaiyyə içərisində üzr istəyəcək ya da ki mən onu məhkəməyə verəcəm. İstəyəcək mənim sözümlə. Çünki onların böyüsü mənim xanım. Qız özü istəyəcək. Mən deməyəcəm. Qadan alım. Mənim birə yetər. Bundan üçüncü cavan adamım da rəhmətə gedir. Mən dərdli yaralı bir adamam. Mənim qardaşım o işi eləsəydi, bu xalq qarşısında indi qoy sənə bir sizin hamınızla müraciət edirəm, ana kimi deyirəm. Mənim qardaşım əgər o yaşında o qıza o hərəkət eləyibsə, o sübuta yetsin, mən bu yaylığı əgər sizdən hamından üzr istəyib, o qardaşın qəbrimi verirəm millətin öhdəsinə getsin, nəyin iri eləsin, imtina eləməsəm, onda gedib mən o yolda duraram bu bir çəyimlə, bu bir. Hamınıza müraciət edirəm. Hansı tarixdə bəlkə Azərbaycanda belə bir şey yazılıb? Bizim xəbərimiz yoxdur. Gözəl xanımsan, oxumusan, mən beysavad bir adamam. Sizdən sual, sizə sual verirəm. Da sual verirəm, mən cavab verin. Hansı tarixdə görünüb ki, evdə altı gözü otağı ola-ola, özü etiraf edir. Fəmin o burdakı sevil bana, o günü bəlkə görərdiniz ki, mən ona belə-belə danışırdım. Altı otağı. De, ola-ola. Burada gəlin özü tək yatıb, bu spalni kravatda. Qardaşım arvadı dedi ki, mən istəyirdi deyin, çıxdım balkonda yatdım. Nə əsasən 16 yaşında qızı, mənim qardaşım onların fəhləsi, bağbanı tanıyır da, 40 ildə onların yeznəsidir mənim qardaşım, tanıyırlar. Niyə aparıb, nə məqsədlə? Bax, Rəbiyə. Bax, indi bir dəqiqə, bax, burada bir vergül. Bax, burada bir. Adınız neydi? Sitara. Bax, siz də özünüz də bir növ etiraf edirsiniz ki, nə məqsədini aparıb qızı orada üzr istəyirdi, yatızdırdılar da. O otaqların birində qızı. Deməli, bu yatıb da, ya, mən sənə deyirəm də. Bax, evindədir. Elə olar ki, sənin evinə mən qonaq gəlmişəm, özümü deyirəm. Hı. Qonaq gəlmişəm də, yanımda da uşaq var. Sən özün çıxıb aynabənddə yatasan, deyəsən mənim həyat yoldaşımın... Ona demək istəyirsiniz ki, bu məqsəd yönlü şəkildə canım, plan quruldu, düzdür? Deməli, olub da məqsəd yönlü şəkildə. Xeyr, o qız orada bizə bunlar danışır. Bax, indi sizə deyirəm. Mən sizə bir şey deyim. Bu, həmin o kişi Dilqəm tərəfdən gələn insanların içində yeganə insansız ki, sizin səmiyyətinizə inanıram. Yeganə mən insansız. Onu bil ki, mən bilirəm ki, mən sizə bir şey deyim, Starıxan. Siz bu söhbətlərin hər birindən xəbərsizsiniz. Mən sizdən razıyam. Bəli, böyük səhvdir. Mən bibimin, mən bu yaşımda belə bibimin ərinin yanında o yatdı otaqda gedib yatmaram. Deyərəm, çox saqqal kişidir, mən niyə burada yatmalıyam? Aysa, mən yatmaram. Bu indi uşaq biliblər bunu, fikirləşiblər cavan gəlin deyir, sizin kimi, uşaqdır. Mən, bunu bunlar... Uşaq biliblər, ona görə orada o yedib yatıb bəlkə. Gəlin bunu eləyib, başa, qadan qalın. İndi kim eləyib bunu? Yəni bunu uşaq biliblər. Bizə bunu deyiblər. Mən o qardaşımın qapısını tanımırdım, o burada oturan həmən xanım var, belə tanımırdım. Mən gəlib gəlişib, da getmirdim. Deyirdim evində gəlini var, qaynası var, bizim nəyimə lazımdır. Amma onların ora daçasıydı. Əgər bu Dilqəmi bunlar sizin dediyiniz kimi, mən səni elə o gündən indi qardaşımla nəsə olub onu deyə bilmərəm. Qızım kimi, bax, belə üzünüzün nurundan, bu bir çəyimlə mən niyə sizi tanımıram, nə eləmirəm? Niyə, bax, orada onun, hər şeyi onların o qardaşım, onların məhlələri. Əgər mənim bu qardaşım doğrudan da bunlara qarşı belə idisə, o üç qardaşın, Arifin, Ramizin, Akivin, evi mənim qardaşım verdiyi yanında, hər evində tikilən torpaqlardır. Evləri tikiliblər. Bax, bu, indi bu hadisəyə görə onlar gəlməyiblər, remont eləyiblər ki, gəlib yoxsa. Bu ikisi onlar dediyi kimi... Əyləşək. Onlar... Çox danışmaq olmaz. Danışanda da belə eləyirsiniz. Davam eləyirik. Yox, mən dedim siz nəsə bir xüsusi bir faktor deyəcəksiniz ki, niyə mənə söz vermədiniz? Mən çox gözlədim sakitlik. Zənglər qoşulana kimi mən deyəcəm, özüm məlumat verəcəm zənglər qoşulana. Niyə orada yerin saldı, niyə burada yerin saldı bu faktor? O,
Çox maraqlı. Dilqəmin həyat yoldaşı axır ki qoşulur. Axır ki Dilqəmin həyat yoldaşı qoşulur. Axır ki. Dilqəmin həyat yoldaşı qoşulan kimi Nərgizə sağ ol demək istəyirəm ki, mən o gün ona müraciət elədim ki, Nərgiz gəl, Nərgiz gəldi. Minnətdarım. Onu deməsəydin olmazdı, hə Fatimə xanım. O, onu da dəvət eləyirdi, biz zəng eləmişdi. O xanımın dediklərinin hamısıyla razıyam. Bircə o Nur söhbətini biz müzakirə eləyəcək görək. Bu harasındadır o Nur, sən onu harda, harasında gördün bu Fatimə xanımın Nurun? Valla, səkiz ildir mən onu. Fatimə xanım düz olan insanın yanında. Mən hələ onda Nur deyilən bir şey görməmişəm. Hər öyə xanım. Harasında gördü bu Nuru mənim başım çıxmır. Yenə Rəhman müəllim olsaydı, hə. Zarafat edirik təbii ki. Bayramla bağlı hamıya təbriklər gəlir. İndi vaxtı deyil, amma sonradan deyəcəm. Adı nədir? Qərənfil xanım, hər vaxtlığı xeyr olsun. Qərənfil xanım. Alo. Alo, alo. Qərənfil xanım, salam. Hər vaxtınız xeyr olsun. Salam. Allah rəhmət eləsin yoldaşınıza. Mən bunu Allah deyirəm. Allah ilanlarınıza rəhmət eləsin. Bax, indi gəlin bir sualı bu cür verim. Sücayətin dedikləri həqiqətdir mi? Yəni, oğlunuzun. Amil müəllim, qadın alım düzdür. Mən danışım, sən qulağın. Aha. İndi o qardaşlar deyir ki, biz heç birimiz bu işdən halı döyülür. Qadın alım, eşdir. Eşdir, mən özü də şəkər xəstə, sürək xəstəsiyəm. Eşit nə deyirəm. Səhər-səhər məhləbə idim. Qaraxan gəldi, çağırdı ki, buraya gəlin, bu nə söz-söhbətdir? Mən də deyirəm, ay bala, bizim evdə söz-söhbət yoxdur. Gəlin də evdə idi, qadın alın, qulaq al. Çağırdım, ay rəbi, ay rəbi, çıx çölə. Çıxdı, deyir, ay, dedim, ay qızım, evinizdə bu nə söz-söhbət var? Dedi, heç nə, dedim, ay qarxım, hana gəlin dindirir məni, mən belə, bax, belə qadın alın. Bir də qaraxandan gəlin, gəlin nə dedin, ay qızım, deyir, ayrı söhbətdir. Bu səfər bu qaraxan dedi ki, oturu veçidir. Dedi ki, mən gedirəm. Bu gedib cavalı ağacının altına çatanda, gəlin burdan, öv qapımızdan çağırda, ay qaraxan əmin, getmə, onlar gəlir. Bu qardaşım gili deyir, eşit, dərindən qulaq asır. Qulaq asır. Deyir, yox, gedirəm, qaydaşım. Bax, bu yoldaşım da getmişdi mənim şəkər dərmanlarımı, biz də evimizə aynı oynalmağa. Bir ara bir xeylə keçdi, bu gəldi, maşınla. Bu yoldaşım gəldi heç nə, aynı oyunu boşaltdıq, həmən aynı oyunu cəmat tadvalda görür. Aha. Mənim dərmanlarımda da gedib orada alıb, həkimdə danışdıra bilərik. Bu səfər qadın alıb, bu qaraxan gedib, geri qayıdacam. Dalbaqala gəldi bu qardaşlarımla. Bax, bu da bu yoldaşım sizdə gəldi, bu qardaşlarım da daldan gəldi. Gələndən... Bu sözü görəndə bu sücəyətdə pis olubdur, sücəyət də gəlib. Qapıda bu sücəyətə aidlar elədilər, hər tərəf açı. Bax, indi gəlib görəsən, hər tərəf yayın günü gəldilər evə. Qadın alım, bu qardaşım Arif dedi, bu nə söz söhbətdi, bax, belə durdu. Donqan avam kimi. Mən o gəlim, bə, Azərbaycan millətiyik. Səhər o dünyada savaş verəcək, bu dünyada yox. Bu səfər... Qız gəl, bax, əli üstə olun üstündə, bir əli də güzgünün termonun qabağında, bax, bir yoldaşımın. Bax, beləcə donmuş durmuşam. Bu suala cavab olmalı. Qız verirdi iki dəfə qabağına yerdi. Üçüncü dəfə inan, böyünkü günə inan, əli duranda. Dinmədi, dinmədi, da mən də el olmuşam ki, da bir adım... İfadənizdə heylə verməmsiniz. Qadın alın, eşit, dinmədi. Qız yerdi bunun sinəsinə, dedi, bu hərəkətlər elədin. Qardaşım Arif dedi, palazı qaldırın, da bu söz-söhbət olmasın. Burada qalsın.
Qərənfil xanım, bir dəqiqə, bir dəqiqə, bir vergül. Əlim sıranda, əlində çörəkər qadın alın. Yox, bir dəqiqə qulaq asın, qulaq asın. Hə. Siz bu söz söhbətlər ki, evin içində bir gün əvvəldən başladı bu qızın mövzusu. Yox, yox, həmən günü, həmən günü. Həmin, ay sağ ol. Qız özü nə, qız özü nə dedi sizə? Bax, qızı çəkib qırağa söhbət elədim. Qız mənə demədi. Qız bu, bax, bu ölana dedi. Əli üst oldaydı, bir əli, bax, bu ölana. Bir əlində termonu qalanır. Bir dəqiqə, Qərənfil xanım, o stolu qoyun, ne kənara? Qız, adını biz firəng... Bir dəqiqədə nə olar, nə olar, bir qulaq asın. Adını firəngiz qoyduğumuz o qız, adını çəkmirik. Firəngiz, nəsə dedi mi, ay bibi, olub belə bir şey olmuyor. Mənə yox, qadın alım, şeyə. Bax, bu ölana dedi, həmən günü ondan... Qəribə deyib də, qəribə dedi, hə? Qəribə yox, dilgəmə. Dilgəmə... Sən bu hərəkətləri mənə elədin. Ayda, sən oradaydın, nə odur deyəndə siz yox idiniz orada? Evdəydim, evdəydim. Bəs onu soruşuram da, deyəndə ki, sən bu hərəkətləri elədin, ay əmi deyirmiş də yəqin. Bəs siz nə reaksiya verdiniz ona? Mənim dilim tutuldu, qadın alım, dedi, sən bu hərəkətləri mənə elədin. Mənim qardaşım Arif götürdü, dedi, çox sağ ol. O sözü, qoyun bir palazın altına çıxıb getdik. Palazın yəndə siz tutar. Ondan sonra qadın alın. İndi qulaq as, qulaq ancaq suallara cavab verin, çox xahiş edirəm. Sonra bu firəngiz niyə qaldı sizdə bəs 3 gün, 4 gün, niyə? Onu demirəm, Arif Gülgülüyə gəlanı deyirəm. Yox, bir dəqiqə deyəm, yox, bir dəqiqə o dil ağız quruma söhbət. Qız ki, dedi mənə bu əmi belə bir hərəkətlər elədi. Ondan sonra bu 3 gün niyə qaldı orada? Qadın alın, mən sənə açıq deyirəm. Qız mənə deməyib, mənim gəlinimə deyirdi. Bu da bizim də özümüzün... Bunun xəbəri olmuyor, Amil müəllim. Bəri, Amil müəllim, qulaq al. Nə deyirəm? O gecə olanlardan... Qulaq al, Elxan bəy, Elxan bəy mikrofonunu söndürün hələ. Mən... Ay, Amil müəllim, qulaq al. Qulaq al, bir deməyib, onu hələ danışacaq. Bu, ay xanımlar, siz gözləyin, niyə 3 gün qalsın yaxşı filəngiz orada? Gəyən qoy deyirəm. Siz gözləyin, yox, siz sual verəndə. Mən... Qız dilgəmin üstünə gedəndə ki, sən mənə belə hərəkətlər elədin. Kişi nə cavab verdi? Nə cavab verdi? Bax, gözəl sualdır. Nə cavab verdi? Qoşun Allaha, əlimdə quran, alımda çörək qurandı, inanın ki, dinlədi. Qayıtdı bir kəlmə, dedi ki, bax, bu sözü deyib. Qayıtdı bu səfərcə, mənim qardaşım dedi, çox sağ ol. Aydındır. O mənada yox, bir dəqiqə sakitləşdə, ilki mənim orada bir ayaq söhbəti oldu, ona baxaq. Bir dəqiqə sakit olun, davam edir. Bir dəqiqə qulaq asın, mən bunu toparlayayım. Deyir ki, Quranı bəs yaxşı 2 dəqiqə içində haradan götürdü ərin? Quranı yox, hep mənim əlimdədir. İndi mən düz danışmağımı sənə deyirəm. O, aydın, xətti səsi alaq, hələlik alın səsi. Deməli necə olub? Yəni, deyək, qız dedi, kişi də, mən özüm şoka düşdüm. Mən şoka düşdüm. Hə, kişi də heç nə deməyib. Qardaşın, sağ ol. İndi o sağ olan mənə də yoxdur, indi bacısına görə deyib ki, ayıb olsun. Çünki burada eynən intiqam kimi böyük bir şey olmayıb, ha. Amma olub, yabırçılıqdır, söz yox. Heç nə də olmayıb. Bir dənə səbəb. Bax, bir dənə üzr istəyirəm. Heç nə də olmayıb. Birincisi... Bax, indi bu bəlli oldu. Yox, yaxşı sual verirsiniz. Əgər belə şey olubsa, qardaş da deyib sağ ol. Yəni ki, ayıb olsun sənə o mənada. Ciddi olmayıb da, böyük bir şey olmayıb. Yox, deyək ki, ayıb olsun sənə. Mənim, belə deyək də, qayının qızı ilə mənim qızımdır da. Hə də, mən də ona görə edirəm də, yəni ayıb olsun sənə mənasında ki, mənim qayınımın qızı ilə mənim bir dənə üzr istəyirəm. Əgər belə bir şey olubsa da, kim öz qızını təkrar o evdə qoyar, gedər. O sualı üç dəfə verir, biz daha verməliyik. Həmin saniyə qız özü getməliydi orada. İndi onu deyəcək, Firəngiz xanım...